Gəncədə maşın yanıb, bir nəfər yanıq həsərətlər alıb. Yanğın şəhərin Nizam rayonunda Ford markalı yük avtomobilində baş verib. Evin həyətində gecə saatlarında avtomobilin mühərriki, salonu və iki ön təkərləri yanıb. Alov yaxınlıqda dayanmış İJ markalı yük avtomobilinə də ziyan vurub. Maşının arxa faraları yanıb. Yanğın zamanı alovu söndürmək istəyən bir nəfər xəsarət alıb. Avtomobillərin qalan hissələri və yaxınlıqdakı ev yanğında mühafizə olunub. Alov yanğın bölmələri tərəfindən söndürülüb. Hadisənin baş vermə səbəbləri araşdırılır. Cabir Məmmədov, İlham Məmmədzadə, Səs TV, Gəncə.